Beşide kismet oldum. Öten haftanın birincisi, bu hafta sonuncu oldu. Olabilir, göze geldim yakın. Mübariz ben de çok istedim. Mübariz benim şahsınızdan ayrılmak istemiyorum. Bugün biz Şamakı'da tuttuğumuz Konçayla sizinle paylaşacak estamaşaçlarımız. Ekran karşısına yakın eyleşim. Ben ise studiyamızın konularını size büyük bir memnuniyetle təqdim edim. Bugün size getirdik bir Konça Şamakı'dan. Sağ olun, gelen çarşamba günü saat 18.15'de biz artık başka bir rayonu tuttuğumuz Konça ile sizinle paylaşacağız. Konçanız bol ve bereketli olsun. Helalik. Ben hemşe güzel olmuşam, güzel olacağım da sahnenin ve güzel hanımı kimi de yadda kalmışam ve kalacağım. Mən gözəlim ki olsun, kızlardandır. Axır ki Rəşdən dilindən söz alabildi. Aysel ile yox, digər xanımdan qalmalıydım, özə o xanım çıxmalıydı, mən yox. Nuraliyə, Nuraliyə demək. Onu çox istəyirəm, həqiqətən, Nurali çox istəyirəm. Bəli, mən də çox istəyirəm, təbii ki. Rəşidə bu həftə getdiyinə görə, mən getmək fikrim yoxdur. Rəşidən arzularım mən axıra kimi yerinə yetirməyə hazıram. Çox kövrəldim Rəşidən yarışmanı tərk eləməsinə görə. Çox səmimi qız idi. Yəni ki, necə görünürdü də oradan elə idi. Özünü sıxma, ürəyi sıxma. Mən hələ bundan sonra çox səhnələrdə olacağam. Hamı bildiyi kimi biz Şirvanlıyıq, Nurəli. Mən istəyirdim ki, mənə səs verən tamaşaçılar indi də Nuraliyə versinlər. Nurali kimi oğlanla ailə qurarsan gələcəkdə? Gələcəkdə nə olur, maşallah gözəl göçü oğlandı. Çox sağ ol.